بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين ربي يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقه قولي الله سلام olsun siz aziz değerli mühterem. izleyen dəyərli tamaşaçılarımıza Yenidən bir daha sizinlə İlahi Rəhmet proqramında bizi qovuşdıran Rəbbimizə sonsuz həmdələr, sənalar, şükürlər olsun. Uca Rəbbimiz bir daha bu rəhmət, bərəkət, bağfirətlə dolu olan ayın yeni bir günündə 24-cü günündə Boynumuza minnət qoyaraq sizinlə ilahi çalamları, məsumların çalamlarını və Ramazan söhbətlərini bölüşməyi bizə nəsib etdi. Bunun üçün Rəbbimizə sonsuz həmdələr, sənəalar olsun. Əziz tamaşaçılarımız, bildiyiniz kimi artıq 24 gündür və artıq 24-cü verilişimizdir ki, sizinlə ir ara at ayı və Ramazan söhbətlərini bölüşürük. Peyğəmbərimizin və məsum imamlarımızın kələmlərindən əldə olunduğu kimi bu ay eyni zamanda da tövbə ayıdır. İstighfar ayıdır. Ayın neçə mənası və adları keçib hədislərdə və hətta duaların birində Allahum mağsilni fihi minaz-zunub. Allahım, bu ayda mənim günahlarımı təmizlə deyərək duada keçir. Wa tahirni fihi minel-uyub. Bu ayda mənim bütün eyblərimi paçla. Lam tahin qalbi fihi bi-taqwall qulub. Və bu gün qəlbimi qəlblərə aid olan təqva ilə qurtuluş ver, nicat verdiyə. Rəbbimizdən bir dua edirik. Baxın, hədislərdə bu günümüzə gəlib əldə etdiyimiz peyğəmbərimizin bir kəlamı var. Buyurur ki: və təvbə, Ramazan və huwa şəhrut təvbe. Ramazan tövbə ayıdır. Və babu təvbe meftuhun və tubu ilallahi minzunubikum. Allahın tövbə qapısı sizlərin üzərinə, sizin üzünüzə açıqdır. Və çalışın, tövbə edin və qayıdın Rəbbinizin tərəfinə. Və digər hədisdə Şəhrul İnabe, Şəhr-ı Ramazan o Şəhrul İnabe, yalvarış ayıdır, qayıdış ayıdır, deyə keçir. İnsan bir müddət nəfsinə uyaraq bəzən şeytanın vəsfəsəsinə uyaraq uca Rəbbimizin əmirlərindən qırağda, kənarda qalır. Amma müəyyən yaş və ya müəyyən hadisələr onun başına gəldikdə Rəbbinə dönüş, qayıdış edir. Nə xoş o şəxslərin halına ki, ümumilikdə yollarını azmayıblar və ya Nəxo o kəslərin halına ki, azıbsa, sonda əcəl gəlməzdən öncə Rəbbinə dönüş və qaydış edə bilib. Çünki insanın nəfsi insanı əyb, xəta, nöksan, cunahlara bələştirir. Taukum zunub, tavakum al-istiğfar. Peyğəmbər sallallahu alayhi və alayhi və salləmin belə bir çalamı var. Da ukum da uqumu zunub va davu uqum al-istiğfar. Sizin xəstəlikləriniz, sizin günahlarınız, şəfa yanı sağalmağınınsa dərmanınsa sizin istiğfarınızdır. Xoş olsun o şəxsin halına ki, hər günahının yanında bir istiğfarı var və bu ayda Rəhmat, bərəkət, məğfirət ay olduğuna biz bu ayda çalışmalıyıq ki, ilahi rəhmətə boyanaq və ilahi rəhmətdən faydalanaraq ruhumuzu, büsbütün mənəviyyatımızı paqlasdıraq, təmizləşdirək. Çünki bu ay ruhun saflaşması, iradəmizin güclənməsi, möhkəmlənməsinə xidmət edən bir aydır. Və hətta Biz Uca Rəbbimizin qarşısında öz acizliyimizi, öz günahkar olduğumuzu, Allah bəka-bəka xəta və noksan etdiklərimizi etiraf etməliyik. Buyurur və havay nəfsi qalıb Allah mənim nəfsimi etiraf elə əlaç dua ilə bu günlər qədir gecələridir və ehtimal olunan Qədir gecələrindən biri də məhsələ 24-cü gecədir. Ümumilikdə son 10 gündə olan əməllərçi Qədir gecəsində əməlləriçi qeyd olundu. Onlardan biri də ehya ehya saxlamaqdır. Səhərə qədər oyaq qalmaqdır. Amma əfəsurdar olsun, bəzi insanlar görürsən, yalnız gecəni oyaq qalmaqdan ibarət bilir, amma gecə daha faydalı işlərlə məşğul olmaq kimi düşünmür. Necə ki bəziləri elə yemək və içməkdən özünü saxlayır, amma digər işləri görür. Amma halbu ki, oruc olmaq təkcə yeməkdən, içməkdən özünü saxlamaq demək deyil. Allahın əmrini icra etmək, bütün bədən üzvləri Allahın əmrinə tabe olaraq günə başa vurmalıyıq dilimizə, gözümüzə, qulağımıza, büs bütün bədən üzvülərimizə sahib olmalıyıq. Amma görürsən, adam orucdur, amma dilinə sahib deyil. Oruç aldı yalan danışır, naməhrəmə baxır, musiqi dinləyir, başqasının qəlbinə qırır, böftən atır. Burada biz günün sonunda yalnız ac qalıb yeməməklə nəticələrinə bilərik. Amma O digər mənəviyatları, əxlaqi keyfiyyətləri verməmiş. Orcun bir adı da səbirdir. Amma bəzən görsən ki, oruç tutanlar səbirsizlik edərək, dözümsüzlük edərək insanların qəlbinə toxunur, ailədə, övladə qarşı sərt münasibət bəsləyir. O nöqtəyə nəzərdən insanın nəfsi təbii ki, insanda böyük gücə təsirə malikdir. Düzdür. Bu ay elə bir aydır ki, Peyğəmbərimiz çıxışlarında, söhbətində Ramazan ayının gəlişi ilə bağlı xütbəsində, Şaban ayının son cümə xütbəsində buyurdu ki, bu ay belə bir aydır ki, elə bir aydır ki, bu ayda şeytan zəncirlənər. İndi sual yarandır. Digər 11 ayda bu fikirləri mənə diktə edən və bəzən də edib bunu mən etmədim, şeytan etdirdi mənə. Allah şeytana lənət lənət etsin deyə söylədiyimiz təqdirdə Peyğəmbər sallallahu əleyhi və alihi və səlləmin çalamı Allah çalamı və Allahın çalamını bizə çatdırdığı üçün bunu etiqad üzündən bu ayda mübarək Ramazan ayında şeytan zəncirlənir deyə söyləyilir. İndi mən sual verirəm və səmimi bizi izləyən tamaşaçılardan soruşuram. Əgər bu ayda şeytan zəncirlənibsə, niyə oruç halda insan yenə Allahın əmrlərini pozur? Şəhvani hisslərinə hakim ola bilmir. Oruç halda yenə fikri günahlara, xətalara, nöqsanlara, insanların haqqında olmayan sözləri danışır, onların haqqında olmayan nələr isə uyduraraq və öz həvəy nəfsinə başkalarına qaraya xarak onların haqqına haqqunnas deyərək insan haqqlarına girir. Əgər bunları digər aylarda edib şeytanın üstə yığırdınsa, mən yox, şeytan elətdirdi mənə deyə özünə təsəlli verib haqq qazandırırdınsa, mən sizdən soruşuram. Bu ayda əgər şeytan zəncirlənibsə, bəs bunları bizə etdirən nədir? iş düşünək barədə az da olsa fikirləşək. İnsanın nəfsi insanla həmişədir. Demək, digər vaxtlarda da belə görünənü budur ki, özün etdiyin şeytandan bilməsən. Öz fikr və həvəsləri ondan bilməsən. Demək, mübarək Ramazan ayında şeytan zəncirlənmiş olsa da belə, amma aman bu nəfsin əlindən aman bu nəfsin əlindən ki başımıza bütün gələn fəsad və bəlaları uca Rəbbimizdən uzaqlaşma səbəbimiz məhz elə nəfsimiz üzündəndir. O da bu gecələrdə çalışın. Məfatihül Cinan əsəri bir çoxlarınızın əminə evlərində var. Yoxdursa, dini dükanlarda satılır. Alın. Evinizdə bu kitab da olsun. Orada Şeyx Abbas gəmenin mühdəssi gəmenin hadislər, rəvayətlər və xüsusilə ayın əməlləri, günün əməlləri qeyd olunub. Mübarək Ramazan ayının süb səhər duasında Əmirəl-Müminin Əli əleyhissalamın səcdədə etdiyi bir möhtəşəm bir gözəl duanı xatırladım. Orada Həzrət səcdədə deyərmiş: "İlahi, qəlbi mahcub." Bu bir sözlərdir ki, əslində İmam Allahla danışmağın üslubunu, Allahla necə həmsöhbət olmağın yolunu, rəvişini, təriqini bizə tə'lim elir və öyrədir. Və dua edərdi: "İlahi, qəlbi məhcub. Allah, mənim qəlbim hicablanıb, örtülüb, bağlanıb. Və nəfs-i məyyub və nəfsimsə ayıb və günah içərsindədir. O təbii ki, məsum idi. Amma İnsan özünü dərk etmiş olsa, özünü tanımış olsa, o zaman Rəbbini tanımış olar. Hədislərdə belə bir ifadə keçir. Axira zamanda, indiki dövrdə ən çox oxunulması tövsiyə edilən duadır ki, Allahumma arifni Rabb. Allahumma arifni nefsək. Ey mənim Allahım, özünü mənə tanıtd. Fe innəke inlam tuarifni nefsək. Lam a'rif rasulak. Əgər sən özünü mənə tanıtmasan, mən sənin rəsulunu, sənin peyğəmbərini tanıya bilmərəm. Allahumma arifni rasulek, fa innaka illen tu'arrifni rasulek lam a'rif hujjatak. Ey mənim Allahım, peyğəmbərini mənə tanıtd. Əgər peyğəmbərini mənə tanıtmasan, mən sənin həccətini tanıya bilmərəm. Allahumma arifni hujjatak. Allah'ın dövrün zamanının imamını, hüccətini mənə tanı. Əgər onu tanıtmasa mənə zəlal tu andeyni. Mən dinimi azaram, yolumu azaram, dinimi sərf mənimsəmiş olaram. Ona görə İmam Əli (s.a.) da duasında buyurardı ki: İlahi qəlbi mahcub və nəfsi məyub. Və burada nəfsim eyiblidir deyə söyləməsi sanki bizim Allah huzurunda etdiklərimizi etiraf etməyə bir vasilədir. Vu və aqli mağlubun ve havayi nefs-i gâlib. Əqlimlə nəfsim qarşı-qarşıya gəldikdə əqlim məğlub, nəfsimsə qalıbdir. Vətaati qalilun ve və məasiyeti kesirun. Allahım ibadətim, itaatim az, günahımsa çox. Görürsən, dünya əhlində belə bir xüsusiyyət var. Günaha çox sürətlə, çox enerjili bir halda canla belə çox içdən, canı dildən edər, amma ibadət məsələlərinə gələndə görürsən, orada onun əhvalı dəyişir. Deyəndə nəyə ibadat təhət etmirsən, təbii ki, Rəbbimizin sənin, mənim, sizin, bizim ibadətimizə ehtiyacı yox. Amma onun bizə etdiyi yaxşılıqların, verdiyi nemətlərin qarşılığında bizim ona çox sağ ol deməyimiz üçün ibadətimiz ki gərəkir. Deyəndə nə edirsən? Deyir, hələ cavanam, biraz yaşlanım qılaram və ya hələ vaxt var, edərəm deyə söyləyir. Amma unutmayaq ki, Taa'ati qalilun ve ma'asiyatun kaseerun buyurur itaatim az günahım çox velisanı muqirun bizunub ve mənim dilim günahlarımı iqrar edir etiraf edirəm ki Allah mən günahçaram əli boş üzüğara günahkar bəndənəm Allah çox açıq qapılara getdim üzümə bağlı oldu amma sonda ümid qapısı bilib sənin qapına gəldim Bu rəhmat, bərəkət, məğfirət ayında məni əl boş geri çevirməyin. Amin, ya Rəbb el-aləmin. Vəsallamun aleykum və rəhmətullah və bərəkətu.